Ya Hüseyin, ləblərivə sağqı Kovsər yaraşır, kəsilən əllərivə pərçəmi məhşər yaraşır. Demirəm qoy ayağın gözlərin üstə ağa, ayağın altına baş qoymağa Əkbər yaraşar. Nərəvadır sinən üstə şimr qoya ayağın, o gözəl sinəyə vallah Əli Əsğər yaraşar. Mən kiməm, mən nəçiyəm, adıma nökər deyələr, sən kimi şahə, Əbəlfəz kimi nökər yaraşar.